Şirvan şəhərində 1995-ci il təvəllüdlü Elianur Aksaray Şadlıq Sarayında keçirilən toy mərasimində Azərə xəsarət yetirib. Hadisə 21 oktyabr 2022-ci ildə saat 21 radələrində Aksaray Şadlıq Sarayında baş verib. Elianur sərxoş vəziyyətdə digər şəxslər üçün çalınan musiqilərdə oynamaqla həmin şəxslərin rahatlığını pozub, toy şənliyində ucadan ünvansız nalayiq ifadələr işlədib. O, toy şənliyində ictimai qaydanın qorunması üzrə vəzifəsini yerinə yetirən Azərin iradlarına məhəl qoymayıb, onun ünvanına nalayiq ifadələr işlədib. Daha sonra Elianur Azəri Şadlıq Sarayının həyətinə çağırıb və başı ilə onun ağız nahiyəsinə vuraraq ona xəsarət yetirib. Hadisəni törədən Elianurun barəsində Cinayət Məcəlləsinin 221.2.2 İctimai Qaydanın Qorunması üzrə vəzifəsini yerinə yetirən və ya ictimai qaydanın pozulmasının qarşısını alan hakimiyyət nümayəndəsinə və ya digər şəxsə müqavimət göstərməklə xuliqanlıq törətmək maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Elianur ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, oktyabrın 21-də tanışı Səryan rayonunun Yeni Uluxanlı kəndində yaşayan Elçinin Şirvan şəhərində yerləşən Aksaray Şadlıq Sarayında toy şənliyinə dəvət olub. Toy şənliyində ispirtli içki içdim. Təxminən saat 21 radələrində toyda çalınan musiqilərə oynadım. Üzdən tanıdığım Elçinin dayısı bildiyim Azər adlı şəxs gələrək mənə "Çıxın biraz da başqaları oynasın" dedi. İçkili olduğumdan Azərin bu sözü mənə pis təsir etdi. Onun dediyi sözə məhəl qoymayıb oynayacağımı söylədim. Azərlə söhbət etmək üçün toy şənliyindən bayıra çağırdım. Mənim yanımda başqa şəxslər də olub, lakin adlarını xatırlamıram. İçkili vəziyyətdə yanımda olan şəxslərlə birlikdə həyətə düşdüm. Azər isə məndən arxada gəldi, deyə Elçin ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, Azərlə birlikdə Aksaray Şadlıq Sarayının yan tərəfinə keçiblər. Bizdən arxada və kənarda kimlərin gəldiyinə fikir verməmişəm. Azərdən niyə görə belə etdiyini, mənim toyda oynamağıma imkan vermədiyini soruşdum. Azər toyda çalınan musiqilərə nəzarət ona tapşırıldığını söylədi. İçkili olduğumdan bu söz mənə pis təsir etdi. Ona görə də başım ilə Azərin ağız nahiyəsindən bir dəfə vurdum. Bu təxminən 5 dəqiqə müddətində davam etdi. Azər əlini ağzına tutaraq başını aşağı saldı. Mən Azərin başım ilə vurmağımı orada olan şəxslərdən kiminsə görüb görmədiyinə fikir verməmişəm. Azər məndən mobil nömrəmi istədi, mən də mobil nömrəmi ona verdim, deyə Elçin ifadəsində qeyd edib. Təqsirləndirən şəxs əlavə edib ki, daha sonra orada olan şəxslər içkili olduğunu bilərək getməyini dedikləri üçün Şadlıq Sarayının həyətində tanımadığı taksi ilə yaşadığı Sabirabad rayonunun Qarağac kəndinə gedib. Həmin gündən sonra bildim ki, zərər çəkmiş Azər məndən onu vurmağım ilə bağlı Şirvan şəhər polis şöbəsinə müraciət edib. "Əməlimdən peşmanam, zərər çəkmiş şəxslə barışmışam" deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. İş üzrə zərər çəkmiş Azərin sözlərinə görə oktyabrın 21-də bacısı oğlu Elçinin toy şənliyində nəzarətçi kimi toy şənliyinə oynayan şəxslərin sıra ilə tənzimləyib. Bu vəzifəni mənə toy yiyəsi bacımın əri Cavid tapşırıb. Təxminən saat 21 radələrində bacım oğlu Elçinin tanışı, adını sonradan bildiyim Elianur, sərxoş vəziyyətdə bir neçə musiqini oynadı. Toyda digər şəxslərin oynamasına imkan vermədi. Toy şənliyində üzərimə düşən vəzifəni kimi nəzarətçi olaraq bunu gördüm. Elianurun bu hərəkətinin qarşısını alınması üçün ona yaxınlaşaraq çox oynaması ilə bağlı iradımı bildirdim. Onun qolundan tutub kənara çəkmək istəyərkən üstümə qışqırdı. Oynayacağını dedi. Sözlərimə məhəl qoymadı. Sonra mənə "Gəl çıxaq bayıra, səninlə işim var. Səni başa salacağam" dedi. Elianurun aşağı düşməsindən əvvəl nə sözü varsa
indi deməyini dedim. Lakin Eleanor Şarlık Sarayının həyətində söz deyəcəyini bildirdi. Eleanor'un yanında onunla oynayan başqa şəxslər də olub. Lakin həmin şəxsləri tanımamışam. Eleanor səsküy ya da yarada yanımda olan şəxslərin yanından məni ucadan nalayıq söhüşlər söyə-söyə pilətkənlərlə aşağı düşdü. Tanışları Eleanor'un yanına getdi. Mən isə tək düşdüm. Eleanor həyətdə həmin şəxslərin yanında ayrıldı. Mənim qolumdan tutub Şarlık Sarayının yanına keçdik. Eleanor'a toyda nəzarətçi olduğumu, bunu mənə toy yiyəsinin həvalə etdiyini dedim. Bunu dedikdə Eleanor mənə heç bir söz demədən anidən başı ilə ağız nahiyəmə bir dəfə vurdu. Mən əlim ilə ağzımı tutub başımı aşağı saldım. Dodağım içəridən xəsarət aldı. Az sonra ora Eleanor'un yanında olan şəxslər gəldi. Eleanor bundan sonra oradan getdi deyə zərər çəkmiş ifadəsində qeyd edib. Bu cinayət işinə Şirvan Şəhər Məhkəməsində baxılıb. Məhkəmənin hökmü ilə Eleanor aylıq qazancından 10% dövlət nəfinə tutulmaqla 1 il müddətinə islah işləri cəzasına məhkum edilib.